bataryan maşının, barabanının yuyulma rejimi necə qoşulur, ətraflı şəkildə izah edəcəm. Məndə LG firmasıdır. Bataryanı aidi qaydada necə qoşuruq? O qaydayla qoşuruq. Işıqlar yandı. İçərisinə heç nə əlavə etmirik. Nə paraşok, nə soda, nə sirkə. Bəzi xanımlar soda, sirkə əlavə edir. Heç nə, heç nə əlavə etmirik. Nə bura, nə də bura. Heç nə əlavə etmədən, əgər burada sizdə açiska barabana yazısı varsa, o knopkanı basın. Yox, əgər məni kimi, mən paltaryamın üzərində gördüyünüz kimi yoxdur. Əgər sizdə də yoxdursa da, gəlirsiniz bu hissəyə. Burada intensivnaya və besklatok. Bu iki düyməni 3 saniyə, cəmi 3 saniyə basılı saxlayacaqsınız. Əslində, paltaryuan maşınların üzərində də yazılır. Amma heç kim buna fikir vermir. 3 saniyə basılı saxlayırsınız. 1, 2, 3. Baxın, avtomatik qoşuldu. Bu nə deməkdir? Bu artıq barabanın yulma rejimi qoşulur. Və biz nə dəqiqəsinə, nə dərəcəsinə, heç nəyinə əl vurmuruq. Çünki özü təyin edəcək saatını. Knopkanı bastıq. Bir dəqiqə ərzində özü saatı, dəqiqəni özü təyin edəcək. Biz heç nəyə əl vurmuruq. Bir dəqiqə gözləyək. Hər kəsdə saatı müxtəlif göstərir. Məndə 1 saat 23 dəqiqə, bəzilərində 2 saat, bəzilərində 1 saat, bəzilərində hətta 2 saat yarım. Kimdə nə qədər vaxt göstərirsə də o vaxtı nə azaldıb, nə çoxaltmaq olmaz. Necə göstərirsə də o qayda ilə yuyulmalıdır. Aha, gördüyünüz kimi 1 saat 23 dəqiqə qoşuldu. Bir daha qeyd edirəm, içərisinə, barabanın içərisinə heç nə əlavə etmirsiniz. Nə sirkə, nə soda, nə paraşok, heç nə əlavə etmirsiniz. Baxın, mən barabana gördüyünüz kimi heç nə əlavə etmədim. Nə də bu paraşok hissəyə heç nə əlavə etməmişəm gördüyünüz kimi.